Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Əslində, indi baş verənlər heç təəccüblü də deyil. Siyasi partiyalar haqqında bu yeni, mürtəci, repressiv qanun qəbul ediləndə biz artıq həm Azərbaycan ictimaiyyətini, həm dünya ictimaiyyətini xəbərdar etmişdik ki, bu yeni qanun müxalifəti, xüsusilə də real müxalifəti, Xalq Cəbhəsi partiyasını qanundan kənar qoymaq məqsədi ilə qəbul edilir. Və tətbiq olunmağa başlayan kimi biz gördük ki, partiyalara təzyiq başladı. Əvvəlcə yada salım ki, partiyalardan, xüsusilə artıq dövlət qeydiyyatına alınmış siyasi partiyalardan 5000 nəfər üzv reyestrini tələb etmək, bu üzvlər haqqında bütün məlumatların demək olar ki, anket məlumatlarının hökumət tərəfindən tələb edilməsi antidemokratik addımdır, dünyada təcrübəsi olmayan addımdır və müxalifətə qarşı təzyiq xarakteri daşıyır. Amma biz əlbəttə ki, çalışdıq ki, hüquq müstəvisində qalaq, partiyanın qeydiyyatının ləğv olunması üçün bəhanə verməyək. Həm ölkə daxilində, həm beynəlxalq aləmdə kimsə sabahları deməsin ki, özünüz bəhanə verdiniz partiyanın qeydiyyatının ləğv olunmağına. O bəhanəni verməməkdən ötürü biz partiya üzvləri ilə məsləhətləşdik və onların razılığı ilə 5000 nəfərdən artıq üzvün reyestr məlumatlarını hamısını təqdim etdik Ədliyyə Nazirliyinə. Əsl mərəkə də bundan sonra başladı. Bizə çox həddindən artıq təəccüblü bir cavab gəldi ki, üzvlərimizin xeyli hissəsinin adını ümumiyyətlə bu əhalinin reyestrində tapa bilmədiklərinə görə kənara qoyublar. Demək olar ki, təqdim elədiyimiz sənədlərin az qala yarısını, 2497 nəfərin demək ki, güya hansısa məlumatları haqqında düz olmadığına görə kənara qoyublar. Hansı ki, o adamların arasında Xalq Cəbhəsi Rəyasət Heyətinin üzvləri var, Xalq Cəbhəsi rayon şöbə sədrləri var, tanınmış funksionerlər var və bunların Xalq Cəbhəsinin üzvü olmağı heç bir şübhə doğurmur, amma hansısa xırda texniki bəhanələrlə demək olar ki, üzvlərin yarısı kənarda qalıb. Bundan əlavə də bir neçə yüz nəfər bizim siyahıdan olan şəxsin güya Xalq Cəbhəsinin üzvü olmadığını deməsi ilə bağlı, yaxud da başqa partiyaların üzvü olması ilə bağlı da bizə məlumatlar verilmişdir. Biz detallı hesabat istədik. Biz dedik ki, bu çatışmazlığı aradan biz o zaman qaldıra bilərik ki, konkret bilək ki, kimin sənədində nə çatışmır. Hansı Xalq Cəbhəsinin üzvü deyib ki, mən Xalq Cəbhəsinin üzvü deyiləm. Nəhayət, bizim bu proqramın başlanmasından bir iki saat qabaq, Ədliyyə Nazirliyindən partiyamıza məktub daxil oldu. Artıq bu dəfəki məktubda bəli, göstərilib ki, kimlərin üzvlüyündə, sənədlərində çatışmazlıq var. O sənədlər bizə bir-iki saatdə təqdim olunub. Mən demək, tam olaraq hələ nəinki mən heç funksionerlərin heç biri tanış ola bilməyiblər bu məlumatlarla ki, konkret olaraq nə qədər adam hansı əsas bəhanə ilə kənara qoyulub. Amma ilkin olaraq təşkilat şöbəsi araşdırmalara başlayıb və artıq sosial şəbəkələrdə də yayılıb bir çox Xalq Cəbhəsinin üzvü olmayan kimi qeydə alınmış nazirlik tərəfindən şəxslər artıq video müraciətlər edirlər, belə demədiklərini, Xalq Cəbhəsinin üzvü olduqlarını bildirirlər. Bəzi formal səbəblər çıxır ortalığa ki, həqiqətən də Ədliyyə Nazirliyinin həmin şəxsləri digər partiyaların üzvü kimi də saymaq üçün bəlkə də bəhanələri olub, bilmirəm, əsas mı, bəhanəmi. Bilirsiniz, əvvəllər Azərbaycanda çoxsaylı partiyalar fəaliyyət göstərirdi. Həmin o partiyalardan, indi mən ad çəkmək istəmirəm, 3-4 keçmişdə aktiv olmuş partiyadan bizim partiyamıza bir neçə ildir ki, transfer olunmuş üzvlərimiz var. Yəni, onlar vaxtı ilə hansısa başqa bir demokratik partiyanın üzvü olublar. İndi onlar Xalq Cəbhəsinin üzvüdürlər. Onları bütün sosial şəbəkələrdə tanıyırlar. Aralarında Xalq Cəbhəsinin Ali Məclisinin üzvləri var. Xalq Cəbhəsinin rayon şöbə sədrləri var. Hansılar ki, məsələn, 5 il, 10 il, 15 il bundan qabaq hansısa başqa partiyada üzv olub. Bilmirəm, indi onu necəsə ortalığa çıxarıblar. Bəlkə də həmin o keçmiş üzvü olduğu partiya keçmiş anket məlumatlarını təqdim edib Ədliyyə Nazirliyinə. Yoxsa başqa bir yolla həmin adamların 119 nəfərin Xalq Cəbhəsindən başqa, güya başqa partiyada da üzv olduğunu bildirmişdilər. Onu da biz araşdırırıq. İlkin araşdırmalar göstərir ki, onlar hal-hazırda, indi də yox, illərlə Xalq Cəbhəsinin üzvü olan insanlardır. 5, 10, 15 il bundan qabaq
hansısa partiyanın üzvü olmaları onların cəbhəçiliyini şübhə altına ala bilməz. Eyni zamanda belə faktlar da var ki, əslində Azərbaycan hakimiyyətinin mahiyyətini göstərir və Yeni Azərbaycan Partiyasını rüsva eləyir. Müəyyən üzvlərimiz var ki, onlar nə zamansa dövlət büdcəsində müəyyən işlər görürlər. Demək, məsələn, qaz idarəsində, SOKAR'da, müxtəlif nazirliklərə tabi olan idarələrdə çalışırlar. Onlar o müddətdə çalışdıqları zaman özlərindən xəbərsiz olaraq Yeni Azərbaycan Partiyasına da onları üzv eləyiblər. Bütün kollektivi üzv eləyəndə cəhbəçini də üzv eləyiblər. Cəhbəçinin heç bundan xəbəri də olmuyor. Demək, indi bəziləri xəbər tutub, sonra deməli, istəyir ki, yapıdan çıxsın, onu oradan çıxarmırlar. Təsəvvür eləyin. Ona görə də bəzi bizim üzvlərimizə Yeni Azərbaycan Partiyasından da belə zənglər olub, müraciətlər olub. İndi o məsələlərdə aydınlaşdıracağıq. Açığı, Ədliyyə Nazirliyinin bu detallı cavabından sonra situasiya xeyli aydınlaşdı. Söhbət artıq partiyanın qeydiyyatını şübhə altına almaqdan ötürü ciddi səbəblərdən yox, bəhanələrdən gedir. O bəhanələri biz aradan qaldıracağıq. Əgər açıq-aşkar siyasi sifarişlə bizim təqdim elədiyimiz faktları görməməzliyə vurub, ignor eləyib, siz hansı sərhədi təqdim edirsiniz eləyin, biz faktları görməyəcəyik, ovqatı olmasa, o zaman biz əlbəttə ki, haqlı olduğumuzu sübut eləyəcəyik. Biz bütün vasitələri məqbul sayırıq. Bax, desinlər ki, hansı üzvün partiyaya mənsubiyyəti şübhə doğurur Ədliyyə Nazirliyində, istəyirlər ərzələrini təqdim edək, anketlərini təqdim edək, şəxsiyyət vəsiqələrinin surətlərini təqdim edək, video müraciətlərini təqdim edək, Ədliyyə Nazirliyi telefon nömrəsi versin, həmin şəxslərin özlərinin zəngini təmin edək. Yəni, biz bütün üsullara hazırıq, hansı ki, hamısı qeyri-demokratikdir, hamısı təzyiq xarakteri daşıyır. Amma bizim məqsədimiz yalancını mənzilinə qədər qovmaqdır. Biz Azərbaycan hakimiyyətinə o bəhanəni verməyəcəyik ki, güya xalq cəbhəsinin indi bu yeni qanun tələb elədiyi kimi 5000 nəfər üzvü yoxdur. Ona görə də biz qanun tələbi ilə onun qeydiyyatını kənarlara qoymuşuq. Biz bu şansı verməyəcəyik. Biz üzvlərimizdən əminik. Onların üzvlüyünü biz sübut eləyəcəyik. Yetərincə xalq cəbhəsinin üzvləri var. Və ona görə də bu məsələdə dediyim kimi biz israrlıyıq. Haqlı olduğumuzu hüquqi vasitələrlə sübut eləyəcəyik. İstənilən meyarı bu sübut etmə vasitəsi kimi Ədliyyə Nazirliyi ilə danışmağa hazırıq. İndi bizim istədiyimiz oldu ki, Ədliyyə Nazirliyi burada siyasi institut kimi çıxış eləməsin. O bir hüquq qaydasına uyğun davransın və hansısa bir meyarlarla müəyyənləşdirək ki, mübahisəli şəxslərin üzvlüyünü hansı üsulla aydınlaşdıraq. Mən təkrarlamaq elə istəmirəm, bu barədə dedim artıq. Bütün vasitələrlə biz o yanlışlığı, anlaşılmazlığı, şübhəni aradan qaldırmağa hazırıq. Hətta üzvlərimizin video müraciətlərini təqdim etməyə qədər, şəxsiyyət vəsiqələrinin surətini təqdim etməyə qədər. Ona görə də hesab edirəm ki, biz heç bir halda hökumətə o bəhanəni verməyəcəyik. Bəhanəsiz şəkildə xalq cəbhəsinin qeydiyyatına problem yaradacaqlarsa, bu isə artıq ölkədə tamam fərqli yeni siyasi situasiya yaratmış olacaq.